Deməli. Ağzın atda baxın ha kişi. Bir saat deyirənə çıxıb gedərsiz. Ha, bax bura hörülüb. Fikir verirsiniz, bax. Sənətkar baba buralarda qalıb yəqin ki. Ha, nə dedim şahlar? Deyirəm kət tərəfdədir şahbaza, inanmır. Gəlmək istəmir. Mızıqlıq edir ki, getmirəm. Ermənilər gəlir. Şərəfsizlər. Hə. Gördünüz, bu da bir mağara. Bura bir dənə mismar vurulub üstündən qabaq. Deyə burada da bir saç var yenə. Baş düşür üstə. Əskərlər burada qalmış. Babu, nə dedi? Vodka. Bura deməli gəliblər. Burada mahir deyirdi bizim kəvələr falanlar nələr olur. Onu hə, bax ermənin dilində. Vay, gəliblər buna bax. Afşar, bizim hər şeyi uğrayıb var, afşara bax. Xəkəm də azdı gör, Namik. Hə. Həkəndə fikir verirsiniz, gəlib burada olan bütün qiymətli şeylər yığ var. Bax burada da duz var. Daş daşıbdı. O göm nə dilindədir? Ala, erməni dilindədir, hə. Bax. Burada da tartdım. Hay Allah lənət olsun bunlara. Bütün hər yeri gəzirlər, qardaş. Deməli, əsgər babanı öldürürlər. Sümürlər də yoxdur burada. Onarlı baş gəzirmişlər. Hocam bu zibilin arağın vaxtı olur olmur bilmirəm da mən. Factory. Offshore wine factory. Armenia. Fake Armenia. Offshore 500 miligram. Sıfır üç. Sıfır üç 2003'tü yəqin ki uşaqlar. Bu dəfə ki səfərimizdə neçə əlavə şey tapdıq mağara? Çox şeylər tapmışıq bu dəfə. İki dənə? Bax, iki geniş mağara tapmışıq. Həh, buralarda nəfəs almaq olmur mağaranın içində, fikir verirsiniz. Mağara istinib ona görə, gəlin düşək aşağı qarşıda, çayda yunaq. Səbətdir bu da. Mən də yandım, tər də yandır bizi. Dəhşət qaşınır bədənim. Orada da bir dənə mismar var, bir dənə də qab təzə qalıb. Başqa heç nə burada yoxdur. Sənə sünnətlər əsas oradan çəkdik, mağaragil falan yəqin burada qalıblar. Nə gətirir, mən... Sadəcə qoqo akıraq ki, çürünməsin. Üstündən keçsən, yer altında da kəm bir şey var. Hər şeyi kənara qoyaq, baba hörgülər falan da qoy, görsünlər. Bu sac burada, bu da üçüncü sac. Ha, kalan sac olub da burada, çörək hesab pişirməyə görə. Bu da üçüncü sac. Hə, maraqlıdır ki, burada əripdir. Heç vaxt da burada ərik olmayıb. Deməli, ermənilər ərik mövsümündə bura gəlmişmişdir, meyvə ilə falan. Gəlib içirmişlər də, burada burunlarından gəlmişlər. Və burada da, fikir verirsiniz, əri bitibdir. Burada da hətta bizimkilər bir dənə mismar vurub, asmaq üçün bir dənə taxta keçirib, burada asırmışlar. Və bir də baxıram, belə bir şey düzəldiblər. Nəsə, sabun falan yəqin qoymağa, bir şey qoymağa. Burada əskərlər, 2-3 nəfər də əskər olub da, səfəməmsə. Cəllabaddan, Lüqar haralıydı. Cəllabatlıydı dərsən o da, yoxsa aradan gəl. Allahım sənə rəhmət eləsin. Hə, adikalonlardır, keçmişdə belə olurdu. Hə, adikalonlar belə olurdu. Cristiano Arbi, Paris. Görə, Paris? Güdürmələndi. Gəl, hələ ayaqqabıya bax. Hələ deyirəm da, burada baş tərəfdə yuqar olub, falan olub, mahir olub. Onlar hərbi deyirlər, 2-200 nəfər. Turbat da samavarın tırbası. Samavar var, içlərdə parif var. 100% vardı və parif var. Samavarlar, sonra deyir, xalçalar vardı mahir deyir buralarda. İndi yoxdursa bu ermənilər də bura gəlbsə deməli parif var. Gəlin, gədək yeməyimiz orada bizi gözləyir, acmışıq.
Yemek de deyəndə deyil, ermənilər kimi bura araqdan maraqdan gətirməmişik. İki dənə kartof qaynatmışıq. Burada dağda nə ola bilər? Yanında da bir dənə soğan. Bir də yox, semişkamız var, diyarıq. Yəni bura dağa başqa nə gətirmək olur? Pomidor da gətirə bilməmişik. Gətirsək belə dağın ətəri çıxardarıq. Gözəl, tam tədqiq elədik. Qoyaram internetdə, Mahir də baxar. Yəni burada görünür ki, da artıq heç nə yoxdur və 100% buralarda bütün mağaralarını gəziblər onlar. Burada dənə neçə dənə mağara var? 5 dənə. Aşağılarda da yəqin ki, hələ bazıları var, uçublar.